uyğunluğunu müəyyən edək. Suxurların mənşəyi və suxurlar qeyd olunub burada. Su la mənşəyinə görə bildiyimiz kimi maqmatik, metamorf və çökmələr. Bunları bir-bir uyğunlaşdırma apararaq, demək mərmər, mərmər -mər. Yüksək temperatur təzyiq altında ağ daşının çevrilməsi, mərmərə sərməsi necəsilə yaranır? Demək ki, çevrilmə dedikdə biz metamorfik sxurlar nəzərə alırıq. Demək ki, metamorfik sxurlara aid olan mərmər metamorfik sxuru kimi qeyd olunacaq. Burdan ağ daşa baxırıq. Ağ daşı da bayaq dediyimiz kimi özü çökmə sxurudur və B bəndi burada çökmə sxuru kimi B bəndini çökmə sxuruna aid edirik. Pemza Penzə vulkanik çökmələrin nəticəsində yer sətdən çıxan suxurdur. Demək ki, vulkanik çökmələrdən yaranan suxurlar magmaatik suxurlar adlanır. Demək ki, burada C bəndini biz magmaatika qeyd edəcəyik. Vulkan tuf adına görəsənik mə vulkanik çökmələrdən çıxır. Demək ki, onu da biz magmaatik suxurlara qeyd edəcəyik. Və gips də ə tikinli material kimi çökmə suxurlara aid olur və tikinli material kimi istifadə olunur və gördüyümüz kimi onda tikinli materiallar kimi çökmə suxurların tərkibində daxildir. 1-ci demək ki, maqvent suxurlara c aididir. metamorfika A çökmə suxurlarsa B E bəndləri uyğun gələcək. sualı izah elədir coğrafiya müəllimi Əsif Fəliyev